Əmlak xəbərlərinin növbəti buraxılışını izləyirsiniz. İndi isə keçək növbəti reportajımıza. Yeni Yasamal qəsəbəsi Əsəd Amadov küçəsində geniş həyətyanı sahəyə malik 3 otaqlı mənzil satışa çıxıb. Mənzilin ümumi sahəsi 135 kvadrat metrdən ibarətdir. İpoteka tam yararlıdır. 12 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Mənzilin tavan hündürlüyü 3 metr 20 santimdir. Mənzilin hol hissəsi isti döşəmədən ibarətdir. Bura mənzilimizin qonaq otağıdır. Mənzilimizin önü tam açıqdır. Mənzilimizdə olan mebellər, membran materiallardan istifadə olunub. Mənzilimizdə 2 eyvan mövcuddur, 3 sanitar qovşağı vardır. Mənzilimizin valideyn yataq otağında ayrıca sanitar qovşaq mövcuddur. Mənzildə təmirdən sonra yaşayış olmamışdır. Gördüyünüz bu sanitar qovşaq isə valideyn yataq otağındakı olan ayrıca sanitar qovşaqdır. Bu isə mətbəx hissəmizdir və mətbəx mebelləri membran materiallardan istifadə olunaraq yığılır. Bu mənzilimizin növbəti ikinci sanitar qovşağı və bu isə mənzilimizin digər sanitar qovşağıdır. Real alıcılara endirim olunacaqdır. Mənzil təcili satılır.